Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində, 2-ci milyonlər deyilən yerdə, Qafqaz Universitetinə yaxın, 8 nömrə məktəbə yaxın belə bir 4 otaqlı, 2 mərtəbəli həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Bu darvazasıdır. Bir dənə rahat maşın girir içəri. Biz daxil oluruq evin içərisinə. Bu birinci mərtəbədir. Bura bir otaqdır, iki daşdan tikilib. Bu döşəməsi laminatdır, kombi yerləri qoyulub. Bu mətbəxidir, yəni mətbəx ayrıdır. Bu sanitar qovşağıdır. Bir otaq, bir mətbəx, bir sanitar qovşağı aşağıdadır. 3 otaq, bir sanitar qovşağı yuxarıda, ikinci mərtəbə. Biz qalxırıq ikinci mərtəbəyə. Dediyim kimi ikinci mərtəbədə bir sanitar qovşağıdır. Bu bir otaqdır. Tam təmirlidir, döşəməsi laminatdır, kombi yerləri qoyulub. Bu ikinci otaqdır. Bu da üçüncü otaqdır. Otaqdan eyvana yolu var. Qiyməti 87 min manat endirim olacaq. Torpağın da kuçanı deyil. Torpağın da evində kuçası var. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.